Bir daha bizim evimizə, yeni vlogumuza xoş gəldiniz. Əziz izləyicilərimiz, gözəl xanımlar. Belə həyətdən açılış etmək istədim. Bizdə də burada həyətdə hava isinəndən sonra hamı həyətində iş görür, hamıdan səs gəlir. Nə bilim, Lagonda, Drail, onların hamısının səsi gəlir. Axşam mən bu hissənin Allah ulalarını təmizlədim, xanımlar. Bir də suladım. Düzdür, qaranlığı idi, işıq, branşığını yandırdım, elə işıqda təmizlədim, suladım. Baxın, qızıl gülüm açıb. Çiçəklərində belə qırmızı ləkələr də var. Bizim də həyətdə qızıl gül olarmış. Heç vaxt olmayıb, əkməmişəm, nə bilim, vaxtım olmayıb, heç ağlıma gəlmirdi belə o qədər. Qarışıq olmuşam, o qədər get-gəllərdə oluram ki, yəni məni yalnız Rəvan kimi evladı olan analar başa düşə bilər bəlkə də. Yəni ev, nəsə belə adamın heç ağlına gəlmir. O qədər həkimlərdə, çöllərdə, oçretlərdə olursan ki, o qədər haqsızlıqlarla rastlaşmışam ki, ona görə heç belə şeylərə vaxtım, həvəsim də olmurdu. Amma həmişə istəmişəm ki, olsun, amma edə bilməmişəm. Baxın, bu toxumları da bilmirəm, nəsə başını yer, quş mu yiyib, nəsə yiyib. Kapuşka gülü də çıxır oradan. Yəni elə vaxtım yoxdur, oturum burada güdüm, görüm bunu nəsə yiyir, nə yiyir, nəsə yiyibdir də görürsünüz. 2-3 gündür baxıram belədilər. Raf da reyhan almışdı. Tez başlarını qopar, taparım torpağa əkim. Gətirdi, əkdi. Bir dəfə də qonşum belə gətirmişdi. Sevinç, mən reyhan təmizlədim. Tez bunu torpağa batır, bəlkə bitər. Onda bitmədi. Raf da deyəndə deyirəm, ay Raf, bitməz də bir dəfə də gətirmişdi qonşu. Bitmədi. Dedi, yenə də əkək, bəlkə bitdi. Belə bir-iki dəndə reyhan buralarda var. Bu da bax, inanmıram, nə bilim, yenə baxaq da. Belə. Revanın divanın üstünün əziyalarıdır, nə bilim, divan örtüyüdür, paduşkasıdır, koridordakı düz axşamdan yulmuşdu. Gecə qutardı da, dayandı, indi gətirdim, sərdim. O bir ipə də, indi maşına yeni dəyişik paltar attım. Onları da besin altından sərərəm. Belə gözəl bacılarım, buranı da belə çəkdim, işim çoxdur, yenə yemək bişirəcəm. Həyətə çıxmışkən dedim, Nurə, telefonu bir-bir izləyicilərimizlə buradan salamlaşaq. Divana divanlar qoy, həm gün vursun, burada tez qurusunlar. Mama gələndən heç o divanda inansız uzanmır. Mama elə özünlə qucağında gəzir, kuxnada oturdur, yanında oturur. Amma mən tək olanda çətin olur. Ya uzadıram, ya ki, kalaskada oturduram, kuxnaya yanıma gətirirəm. Kalaskada da rahat olmur, yorulur. Biraz oturur, bir sonra belə ağrıyır, nəsə belə yorulur çox oturanda. Belə. Bu yanda çəkmək istədim. Buradakı gülləri neynədim. Burada boş dibçəklər var idi. Onları götürdüm. Belə yerini seyrətdim də. Biraz bunların çox sıx-sıx yığmışdım. Bu gülü də yenə qaytardım. Öz qabına əkdim. Nə olar, olar. Bu da açmaq istəyir. Belə. Bu da mənim yay mətbəxim. Yayda iş görəndə çox vaxt burada edirəm. Həm də həyətdə bu krant lazım olur. Bunlar da soldular. Bu ikisi də soldu. Baxın, bunların üzəri toz olur. Xanımlar, nəsiz necə edirəmsə təmizləyə bilmərəm. Yalnız bunun üzərindən su vurmaq lazımdır da. Misal üçün vurdum, bir dəfə təmizləndi. O suyun tamısı qaba gedir, gündə də sulamaq olmaz. Bugün suladım, səhər durasıyım, yenə həminki vəziyyətdir. Bizim bu hissəni külək çox alır. Nə qədər küləksizlikdə olsa havada. Bura, bilmirəm, elə hardan toz gəlir, bura yığılır, nəsiz xanımlar. Nə yaxşı yoxdur, dünən silmişdim, sən onu hər gün eyni şey olur. Belə gözəl bacılarım, gedək evə, piş düş edəndə yenə çəkiliş edərəm.
canım ağlamasın. Can deyen dillerin ağlamasın. Allah korusun Revan'ı. Allah korusun. Allah korusun Revan'ı. Ay Allah. Allah'ım ben diyeyim Revan'dan sonra Allah isteyen olmaz. He. Allah'a da saçın gibi gülür. Allah'a da kurban olsun. Ben de teşekkür ederim. Ben de teşekkür ederim. Ben de Anne Sürey diyen, Sürey dilinde diyen bir annesi. Deyir başka şeyden danışmayın. Ancak menden danışın. He. Ancak Revan'dan danışın. Allahu Ekber. Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Sənə qurban olum mənim melek payım. Mənim gözəl payım. Cənnət payım. Ürəyim mənim. Allahu Ekber. Allahu Ekber. Allah sənə kömək olsun canım mənim. Dinən ay çiçək nənə. Səni çox istəyirəm. Dinən ay çiçək nənə. Dinən ay nənə. Dinən nənə. Dinən nənə. Annene. Annene. O demiyorsa da öz keyfine düşende deyir. Yine kurban ol. Demiyorsan ha. Gidek namaz kılak. Gidek dest namaz. Allah namazımızı kılak. Gidek namazımızı kılak. Uy sana namaz sahibi kömək olsun. Yüreğim. Namaz vakti. He, şu birin yarısı mama. Xoşdur, xoşdur. Sizinlə danışmaq xoşdur. Sizə kimi gözəl mələk insanla danışmaq xoşdur. Ay çiçək var. Allah sizdən razı qalsın.
Rauf işdən gəldi, göyərtiləri, qatığı da götürdü, gəldi. Cəsur yunorta götürə bilmədi. Cəsur evə tez gəldi. Yemək yedi, qaçdı. Həm hazırlığı vardı, həm idmanı var idi. Hə. Rauf indi gəldi, o aldı, getirdi. Dolğanın göyərtisini təmizlədim. Burada 5 dəstə ispanaqdı. 2 dəstə belə nanədir. Sonra 2 dəstə keşniş təmizlədim. 2 dəstə şüyür. Bir də bax keşnişi də 2 dəstə idi. Səhv etmirəmsə, hə. Bunlar dolğaya bəsdir. 2 balonu hazırlayacağım dolğanı. İndi mən bunları qoyum istağa orada. Ona qədər gedim digər göyərtini təmizləyim. Bunu da hələli yatım toyuqlara. Mən digər göyərtlər təmizliyinə qədər ıslansınlar. Burada gəlim geşək-geşək, axar su ilə yuyum burada. Evdə rahat olmur mıykan içində yumaq. Dolğanı indi bişirmək istəyirəm. Düzdür, bugün çox iş gördüm, həm yemək də hazırladım, şirniyyat da hazırladım, amma yenə də axşamdır bilə boşluqdur, mama rəvanla oturur, rəvandan rahatam, mama yedirdir, yeməyini, meyvəsini, çayını. Ona görə mən biraz rahatam, dolğanı indi bişirim, səhərə qalmasın. Allah heç bir evi böyüksüz etməsin. Amma mənlə daimi qalan böyüyüm yoxdur. Allah tək hamısının canını sağ etsin. Öz evlərində otursunlar, amma canları sağ olsun. Ha, belə. Bunu da belə qoyun. Biraz ağırlıq salsın. Bunlar yaxşıdır, bunlar suyun içindədir. Belə islansınlar. Gidim mən də evə. Yaxşı oğlandı da bu. Yaxşı oğlanı çəkim. Yaxşı oğlanı çəkim. O canıb nənəsində. Hə, yaxşı mən. İzinə qubun olum. Rəva nənəsinə dedi ki, anənə, mənim anam gələnə kimi dur, göyərtimizi təmizdə. Hə, Rəmuşka? Çaynik qaynarsın, dən çay çək. Ay, Rəvan, sənə qurban olum, ay, Rəvan. Nənəsi balama mahnı oxu burada. Nənəsi Rəvana burada hər şeyi oxuyur, hər şeyi danışır. Söhbət edir Rəvana, şirin Rəvana. Aşı mahnı istəyirsə. Aşı nə qurban olum, bura bax. Sevgili de bu anneannesi. Sen sevgilindi. Ne di? Ne di? Bunları ben temizleyeyim. Bunlar yorucudur. Ben de bıçak götürüm temizleyeyim ikimiz de. Çaynik kaynadı Rəvan. Dur çay süz. Dur sənə qurban olum. Sevinir. Hay can.
Bu göğətləri də mama təmizlədi. Gidim mən də onları yum. O tərəfində ışığını yandırım, onları təmiz-təmiz yum. Bunları qoyum ıstağa. Qalsın ıstaqda. Doğğamız da pişdi, xanımlar, duzunu da əlavə etdim, belə qarışdırdım və sonra bu qazanlara əlavə etdim. İndi qırışqalarını da örtəcəm, burada soyusun səhərə qədər. Belə, burada da vlogumuzu sonlandırmaq istəyirəm. Bugünkü çəkilişlərimin sonu olsun belə. İnşallah ki, bəyənərək, sevərək izlədiyiniz vloglardan oldu. Yenə də hər zamanki kimi ənənəyə uyğun olaraq. Sizlərin hər birinizi Allaha əmanət edirəm. Özünüzə yaxşı baxın. İnşallah qismət olarsa, yeni vloglarda görüşərik. Mən də mətbəximi səliqəyə salım. Allah hər birinizə kömək olsun. Hələlik mənim əziz izləyicilərim.